Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Çində koronavirus səbəbilə tətbiq edilən sərt karantin tədbirləri Şanxayda ciddi problemlərə yol açıb. Mətbuat az xəbər verir ki, 26 milyon insanın yaşadığı şəhərdə aclıq problemi yaşanır. Ərzaq qıtlığının yaşandığı şəhərdə sakinlər pəncərələrdən qışqıraraq ərzaq tələb edir. İddialara görə Şanxayda sakinlər gündə yalnız bir dəfə qidalana bilir. Şəhərdə gündəlik yoluxma sayı 24 mini ötüb. Buna görə də hökumət sərt karantin tədbirlərinə əl atıb. Azərbaycanda zəlzələ olub. Zəlzələlərin tədqiqatı bürosunun məlumatına əsasən, yeraltı təkanlar yerli vaxtlı saat 23:42-də Siyazan stansiyasından 25 km cənub-qərbdə Quba ərazisində 3.4 magnitudada qeydə alınıb. Zəlzələ ocağı 3 km dərinlikdə yerləşib.